İyunun 1-də Şahdəniz mərhələ 2-3-ün inşa olunan iki platformadan birinin yaşayış blokları və texnoloji təchizat platformasının üst tikililərinin Xəzər dənizindəki Şahdəniz müqavilə sahəsinə yola salma mərasimi olub. Prezident İlham Əliyev mərasimdə iştirak etmək üçün Bibi Heybətdəki Asfen tikinti quraşdırma sahəsinə gəldi. Dövlət Neft Şirkətinin prezidenti Rövnək Abdullayev və BP-nin Azərbaycan, Gürcüstan, Türkiyə üzrə regional prezidenti Gəri Cəunus əvvəlcə dövlət başçısına Şahdəniz mərhələ 2 və Cənub Qaz Dəhlizi layihələri ilə bağlı görülən işlər barədə məlumat verdilər. Şahdəniz 2 Cənub Qaz Boru kəmərinin genişləndirilməsi, TANAP və TAP layihələrinin daxil olduğu Cənub Qaz Dəhlizi dünyanın ən böyük enerji layihələrindən biridir. Bu dəhliz ilk dəfə olaraq Xəzərdəki ehtiyatları birbaşa Avropanın qaz bazarları ilə bağlayacaq. Bu nəhəng layihənin BP-nin operatorluğu ilə həyata keçirilən hissələri Şahdəniz mərhələ 2 və Cənub Qaz Boru kəmərinin genişləndirilməsi layihələri tamamlanmaq üzrədir və gələn ilə planlaşdırılan ilk qazın nəqli üçün qrafiki uyğun davam edir. Hazırda təchizat, tədarük, mühəndis layihələndirmə və tikinti işləri də daxil olmaqla ümumilikdə bu layihənin 92%-dən çox hissəsi tamamlanıb. Ümumi dəyəri 13 milyard dollar həcmində olan iri müqavilələr imzalanıb. Şahdəniz mərhələ 2 və Cənub Qaz Dəhlizi layihələri üzrə bu vaxtadək iştirakçı ölkələr boyunca 40 min yeni iş yeri açılıb. Bütün Şahdəniz yatağı üzrə hesablanmış ilkin geoloji qaz ehtiyatı təxminən 1 trilyon kubmetrdən çoxdur. Şahdəniz mərhələ 1 çərçivəsində hasilat gücü ildə 10 milyard kubmetr qaz və təxminən gündə 50 min barel kondensant təşkil edir. Şahdəniz mərhələ 1 çərçivəsində qaz Azərbaycana, Gürcüstana və Türkiyəyə nəql edilir. Mərhələ 2 çərçivəsində əsas diqqət ildə 16 milyard kubmetr qaz və gündə 120 min barel ədək kondensant əlavə etməklə hazırda istismar edilən lay intervallarında qalan ehtiyatlara yönəlib. Bu layihə çərçivəsində ildə 6 milyard kubmetr qaz Türkiyəyə, 10 milyard kubmetr qaz isə Avropa alıcılarına çatdırılacaq. Şahdəniz mərhələ 2 layihəsi çərçivəsində Gürcüstan, Türkiyə, Yunanistan, Albaniya, Bolqarıstan və İtaliyadakı milyonlarla istehlakçıya ildə 16 milyard kubmetr qaz təchiz edilməsi nəzərdə tutulur. İlk qazın nəqli Gürcüstan və Türkiyəyə gələn il, Avropa isə 2020-ci ildə gözlənilir. Şahdəniz üzrə hasilatın pay bölgüsü haqqında sazişin 2036-cı ildən 2048-ci ilədək uzadılması Şahdəniz yatağının dərin qatlarındakı ehtiyatların gələcəkdə mümkün işlənməsi üçün yol açır. Azərbaycan və Gürcüstan ərazilərində boru kəməri marşrutu boyunca Cənubi Qafqaz boru kəmərinin genişləndirilməsi layihəsinin tikinti işləri qrafikə uyğun davam edir. Ümumilikdə tikinti işlərinin və istismara vermə sınaqlarının 89% artıq tamamlanıb. Boru kəmərinin hidrosınaq işləri həm Azərbaycanda, həm də Gürcüstanda davam edir. Onda deyək ki, ilk dəfə olaraq Şahdəniz 2 platformalarının tikintisi 100% ölkə daxilində həyata keçirilir. Bu tikililərin ümumi çəkisi 29200 ton təşkil edir və onlar 16500 boru qovşağından və 881 kilometr kabel xəttindən ibarətdir. Üst tikililərin tikinti işləri 3 il ərzində tamamlanıb və son dərəcədə yüksək texniki təhlükəsizlik göstəricilərlə həyata keçirilib. Prezident İlham Əliyevə məlumat verildi ki, dənizə yola salınacaq yaşayış blokları və texnoloji təchizat platformasının üst modullarının tikintisi nəzərdə tutulan qrafikdən tez yekunlaşıb. Üst tikillərin quraşdırılması tamamlandıqdan sonra STB bir barjına yüklənərək dənizə yola salınmağa hazırlıq məqsədi ilə bu il mayın 8-də tikinti quraşdırma sahəsinin yanalma körpüsündəki yükləmə çərçivəsinə qaldırılıb. Yaşayış blokları və texnoloji təchizat platformasının üst tikillərinin vahid bir konstruksiya kimi daşınması, sürüşdürmə üsulu ilə dayaq blokunun üzərinə yerləşdirilməsi, montajlı və quraşdırılması işləri diqqətlə planlaşdırılıb və bu işlərin 5 gün ərzində yekunlaşması nəzərdə tutulur. Üst tikillər artıq öz yerində suyun 94 metr dərinliyində olan dayaq blokunun üzərinə quraşdırılacaq. Üst tikillərin çəkisi təxminən 12400 ton təşkil edir. Obyektin uzunluğu 100, eni isə 60 metrdir. Bu konstruksiya 100 nəfərlik yaşayış blokundan ümumi gücü 60 megavat olan 4 əsas elektrik generatorundan ibarətdir. Platformanın yaşayış blokunda işçilərin istirahəti üçün otaqlar, ofis otaqları, idman zalı yaradılıb. Burada işçilərin yüksək səviyyədə fəaliyyət göstərməsi üçün hər tərəfli şərait var. AMEK Tıqven Asfen Konsorsiumu tərəfindən inşa edilən yaşayış blokları və texnoloji təchizat platformasının üst tikilləri Asfen tikinti quraşdırma sahəsində yerli infrastrukturdan və obyektlərdən istifadə etməklə bütövlüklə ölkə daxilində tikilib. Bu konstruksiyanın tikinti işlərinə 5000 nəfərdən çox insan cəlb edilib. İşçi qüvvəsinin təxminən 90% Azərbaycan vətəndaşları olub. Birinci platformanın üst tikillərinin dənizə yola salınması nəhəng Şahdəniz 2 layihəsinin uğurla, təhlükəsiz, büdcədən xeyli az xərcləməklə və qrafikə uyğun başa çatdırılması istiqamətində mühüm bir hadisədir. Xəzərdə ən böyük və ən müasir konstruksiyalardan biri olan bu üst tikillər çox yüksək texniki təhlükəsizlik göstəriciləri ilə inşa edilib. Bugün dünyada bir çox ölkələrdə dərin iqtisadi böhran yaşanır. Ölkələrin gəlirləri azalır, iqtisadi vəziyyətləri qeyri-stabilləşir.
Belə bir zamanda Azərbaycan qlobal əhəmiyyətli mühüm layihələrə imza atır. Bu, dövlət başçısının rəhbərliyi ilə yürüdülən siyasətin məntiqi nəticəsidir. Azərbaycanın müasir dövrdə belə qlobal və tarixi layihələri icra etməsi ölkəmizin gəlirlərinin artmasına, xalqın sosial rifah halının daha da yaxşılaşmasına yönəlib. Bu layihənin həyata keçirilməsi bir daha sübut edir ki, ölkəmizdə neftdən əldə edilən gəlirlərin qeyri-neft sektorunun inkişafına yönəldilməsi, nəticədə iqtisadi potensialımızın daha da güclənməsi, dayanıqlı iqtisadi inkişafın təmin edilməsi, qara qızıldan əldə edilən gəlirlərin insan kapitalına çevrilməsi Prezident İlham Əliyevin həyata keçirdiyi sosial-iqtisadi siyasətin əsasını təşkil edir. Sonra Prezident İlham Əliyev layihənin işçi heyəti ilə görüşdü. Təbrik edirəm. Bu gözəl hadisə münasibəti ilə bugünkü gün tarixdə qalacaq. Çünki bugün Şuşa Dəniz platformasının üst hissələrini biz rəsmi qaydada açıb elan edirik və bir neçə gündən sonra bu nəhəng qurğular dənizə göndəriləcək və Şuşa Dəniz yatağında quraşdırılacaq. Bu böyük tarixi hadisədir. Bu çox sevindirici haldır ki, nəhəng qurğular 100% Azərbaycanda inşa edilibdir. Və bir neçə il bundan əvvəl xüsusilə Şuşa Dəniz yatağı üzrə kontrakt imzalananda bunu təsəvvür etmək belə mümkün deyil. Onu da qeyd etmək istəyirəm ki, Şuşa Dəniz üzrə kontrakt 21 il bundan əvvəl iyun ayında Əzər Neft və Qaz sərgisi zamanı imzalanmışdır. Və 21 ildən sonra artıq biz bak, bu tarixi günü qeyd edirik. Bütün bu qurğular Azərbaycanda inşa edilib. Bu qurğuların inşasında çalışanların əksəriyyəti Azərbaycan vətəndaşları olub. Mənə verilən məlumata görə 90% Azərbaycan vətəndaşlarıdır. Yəni bu illər ərzində gözəl kadr potensialı yetişib. Və bu əlbəttə ki, ölkəmizin enerji potensialını, iqtisadi potensialını gücləndirəcək. Tək bu Şuşa Dəniz 2 layihəsi çərçivəsində əlavə 16 milyard kubmetr qaz hasil ediləcəkdir. Eyni zamanda kondensat kifayət qədər hasil ediləcəkdir. Bütün bu hasil ediləcək təbii resurslar artıq kontraktlanıb, onların müştəriləri var və inşa edilən Cənub qaz dəhlizi vasitəsilə dünya bazarlarından çıxarılacaq. Hər bir bu layihə ayrılıqda tarixi hadisədir. TANAP, TAP, Cənub Qaz Kəməri, Şuşa Dəniz 2 layihəsi, platformaların ikincisi. Bu yaxınlarda Heydər Əliyev yarım dalma qazma qurğusunun ikincisi. Hər bir ayrılıqda bu layihə tarixi layihədir. Amma birlikdə bunlara biz baxanda görürük ki, nə qədər böyük potensial yaranıbdır Azərbaycanda. Mən bilirəm ki, siz ingilis dilində yaxşı bilirsiniz. Ona görə çıxışımı ingilis dilində davam etdirmək istəyirəm ki, bütün yoldaşlar da yəni bilsinlər ki, yəni sözüm nədən ibarətdir. Bu həqiqətən də tarixi gündür. Şuşa Dəniz müqaviləsinin imzalanmasından 21 il sonra indi biz tarixi əhəmiyyət kəsb edən günü qeyd edirik. Bugün mən ilk növbədə strateji tərəfdaşımız, uzun illərdir Azərbaycanın yaxşı dostu olan BP-yə təşəkkürümü bildirmək istərdim. 1994-cü ildə əsrin müqaviləsinin imzalanması bizim əməkdaşlığımızın başlanğıcı oldu. Həmin vaxtdan bizimlə birgə çalışmış və çalışmaqda davam edən bir çox şirkətlər var. Sizə xatırlatmaq və məlumat vermək üçün demək istərdim ki, həmin vaxt Azərbaycan xarici neft şirkətlərindən ibarət konsorsiumla Azəri Çıraq Günəşli müqaviləsini imzaladı və BP sadəcə olaraq onlardan biri idi. O, böyük hissəyə malik idi və böyük tərəfdaşlıq var idi ki, bu gün də bu müəyyən dəyişikliklərlə davam edir.
BP ilə xüsusi münasibətlər o vaxtdan həmin şirkətin Azərbaycanın enerji bazarında, qlobal enerji bazarında fəal oyunçu olması faktına əsaslanır. O vaxtdan indiyə dək tərəfdaşlığımızı strateji tərəfdaşlığa çevirən bir çox başqa müqavilələr imzalanıb. Onlardan biri Şah Dənizdir. Növbədə Dayaz Sular və başqaları var. Bu tərəfdaşlığın yaxşı göstəricisidir. Biz BP-yə etimad göstəririk. Əminəm ki, BP Azərbaycana etimad göstərir. Əks halda onlar ölkəmizə bu qədər çox vəsait yatırmazdılar. Cənab Johnson dünən və bugün qeyd etdiyi kimi BP-nin fəaliyyətinin sferasında Azərbaycan bir nömrəli investisiya məkanıdır. Bu da bizim əməkdaşlığımızı daha da gücləndirir. Dünən qeyd etdiyim kimi hazırda onlar Azəri Çıraq Günəşli müqavirəsinin genişləndirilməsi üzərində işləyirlər. Ümidvaram ki, bu tezliklə olacaq. Bundan əlavə, təhcə Azəri Çıraq Günəşli də bizim tərəfdaşlığımız 2050-ci ilə dək davam edəcək. Əminəm ki, Şah Dəniz hədəflənəndən daha çox qaz istehsal edəcək. Biz Azəri Çırağı əsli müqavirəsi adlandırmışıq. İndi isə mən əsrləri müqavirəsindən danışıram. Mən bir daha Azərbaycana yatırılan investisiyalara, fəaliyyətə görə təşəkkürümü bildirmək istərdim və həmçinin bütün tərəfdaşlarımıza, Şah Dəniz tərəfdaşlarına və bu unikal qurğunu tikən şirkətlərə təşəkkürümü bildirmək istərdim. Azərbaycanda fəaliyyət göstərən beynəlxalq komanda Azərbaycanın inkişafında yaxından iştirak edir. Düşünürəm ki, ev sahibi olan ölkə, yerli şirkət SOCAR və əcnəbi investorlar arasında unikal əməkdaşlıq mühiti yaranır. Bir daha sizi təbrik edirəm. Qarşıdakı illərdə sizə uğurlar arzulayıram. Prezident İlham Əliyev və BP-nin Azərbaycan-Gürcüstan-Türkiyə üzrə regional prezidenti Qəri Cəlunuz Şah Dəniz mərhələ 2-3-ün inşa olunan iki platformadan birinin üst tikillərinin dənizə yola salınmasını bildirən düyməni bastılar. Sonda xatirə şəkli çəkdirildi.